Martın 4-də SSRİ Baş Kəşfiyyat İdarəsinin sabiq əməkdaşı Sergey Skripal və qızı Yulyananın Londonda kimyəvi maddə ilə zəhərlənmə hadisəsi dünya gündəminin aparıcı mövzularından biri olaraq qalır. Musavat.com xatırladır ki, London parkının birində ata və qızını sinir sistemini iflic edən naməlum toksik maddə ilə zəhərləyiblər. Onlar bağda huşsuz vəziyyətdə tapılıblar və hazırda vəziyyətləri ağır olaraq qalır. Bu olay Britaniya hüquq mühafizə orqanları ilə yanaşı bütövlükdə rəsmi London tərəfindən dərhal nəzarətə götürülüb. Hələ təhqiqat başa çatmamış, suiqəstdə Rusiya izi və dəstək xəttinin olması haqqında rəylər yaranıb. Zəhərli maddənin mənşəyi dəqiqləşdirilməndən sonra aydın olub ki, bu maddə yalnız Rusiyada istehsal olunur. Beləliklə, suiqəstdə Moskvanın adı artıq daha ucadan hallanmağa başlanıb və məsələ böyüyüb. Rusiya səfiri İngiltərənin Xarici İşlər Nazirliyinə çağırılaraq ondan izahat istənilib.